Bayaqdan da qeyd elədiyimiz kimi astroloq Arzu Məmmətli qonağımızı birbaşa yayımda ulduzlar nə deyir ki, birbaşa yayımda göstərəcək sizə danışacaq. Arzu xanım, xoş gəlmisiniz, sabahınız xeyir olsun. Sabahınız xeyir, xoş gördük sizi. Sizi belə canlı görmək çox xoşdur. Elə məndən başlayaq. 89-cu 20 iyun mart ayına qədər nə olacaq? Bayaq fasilədə baxırdınız, indi onu deyin tamaşaçılar görsün. Birinci sizin doğum saatinizə əsasən 5-6 arası bəli, doğum xəritənizi çıxardırıq ilk öncə və sizə belə bir proqnoz verə bilərik ki, mart ayına qədər sizdə iş baxımından motivasiyanız çox yüksək olacaq. Daha çox belə işkolik dönəmlərinizə dənk gəlin və maddiyyatla bağlantılı əlavə beyninizə fikirlər gələ bilər ideya baxımından. Nələrsə etmək istəyə bilərsiniz. Lakin çox qərarsız qala bilərsiniz. Çünki dəyişkən kariyer dövrü deyirlər ona. Elə bir döngüdən keçəcəksiniz və bilməyəcəksiniz hansı yol ayrıcından gedəsiniz. Lakin belə deyim ki, çox da böyük bir fürsətlər dönəmi deyil. Hələ ki, sadəcə stabil qalmağınızı tövsiyə edərdim. Risk eləməyim. Bəli. Təşəkkür edirəm, çox sağ olun. Və xüsusi olaraq altını çizaraq çox uzun istəyirəm. Qeyd edeyim ki, bu elm, astrologiya elmidir. O, həyat xəritəsi. Belə bir elm var və siz bu elmi belə deyək, hal-hazırda birbaşa yanında təmsil edirsiniz. Tamaşaçılarımız elə başa düşməsin ki, biz burada fazla daşmışıq. Yox, bu elmdir və biz bunu elmi formada izah edirik. Buyur, Nigar, mən sustum, təşəkkür edirəm. Hə, sən var xanım, biraz suallar verirəm. Yox, bir eləyən dəqiqələrdə Arzu xanımla söhbət edirik. Arzu xanım, mənim üçün qalaktika həmişə olduqca maraqlıdır. Çox sirli, çox sehirlidir. Planetlər dünən idi ya, sırağa günü idi. Deməli, Ay, Venera və Yupiteri, biz üçünü də yan-bayan gördük səmamızda. Bunun xüsusi bir açıqlaması mı deyim, bir mənası var, yoxsa yox? Ümumiyyətlə, planetlərin içərisində ən olumlu, müsbət planetlər Venera, Ay, Yupiterdir və bu üçü dünən yan-yana gəlmişdi. Belə olduğu halda mənası o deməkdir ki, hansı bir işə başlasaq uğurlu olarıq, uğurlu bir gün idi, dualarımızın qəbul olduğu bir gün idi. Kimə nə yaxşılıq etsək, onun 10 qatı bizə dönəcəyi bir gün idi. Eyni zamanda idmana başlamaqla bağlantılı, sağlam qidalanmaya başlamaqla bağlantılı çox yaxşı bir zaman idi. Lakin bir qədər baş ağrıları, bir qədər gərginlik verə bilərdi insanlara və bu son 2 gün ərzində insanlar özlərini daha riskli hiss edə bilərlər, daha məsələ etməyə çalışa bilərlər, sanki bir yerdə boş durmaq istəmirlərmiş kimi hiss edə bilərlər özlərini. Çox gözəl. Məndə o baş ağrısı olmuşdu. Metro həssaslıq hiss edirdim. Bəli, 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 eynən. Yəni, baş boyun hissələrində, göz hissələrində biz narahatçılıqlar, yorğunluqlar falan verirdi. Dünəni başa düşdük. Bəs ümumiyyətlə, bu son günlərimiz necə olacaq? Ümumiyyətlə, bu planetlərin düzülüşümü, yenilik varmı, yoxmu? Bax, ondan siz danışın. Bugün axşama doğru ay Boğa burcunə keçəcək və önümüzdəki 2 gün yarım ərzində... Bugün də balıqlar burcudur o zaman? Yox, günəş balıq burcundədir, hal-hazırda. Amma ay Boğa burcuna keçir, artıq Qoç burcundan çıxdı. Dünən yani bayan idi, Venera. Onlar sənələri mən biraz yaxşı bilmirəm, siz danışırsınız. Aha, yaxşı. Bugünün günorta saatlarından sonra axşama doğru Boğa burcuna keçəcək ay və özümüzü 2 gün yarım ərzində daha komfortlu, daha yuxu istəyərmiş kimi hiss edə bilərik. Yeməyə düşkün ola bilərik həmin zamanlarda. Boğalar yeməyə çox düşkün olur. Bəli. Və boğa sistemimizdə biraz qıcıqlanma, həssaslıq ola bilər. Boğaz ağrıları yaşaya bilərik. Eyni zamanda bəzi insanlar, xüsusən də əqrəb boğa bürcləri alt çənə dişlərində bir qədər ağrılar, narahatçılıqlar yaşaya bilərlər. Ona diqqət etmələri lazımdır. Və önümüzdəki mart ayına qədər insanların bir qədər dəyişkən bir ruh halında olacaqları bir vaxtdadır. Sanki enerjiləri düşüb, toparlana bilmirlər. Sanki bir qədər özlərini depresiv hiss edə bilərlər. Lakin sonraki vaxtlardan artıq martdan dirçəliş dövrü başlayır. Günəş Qoç burcunə keçəcək, artıq insanlar yenidən canlanacaq. Qanımızın aktiv olduğu bir vaxt olacaq və beləli yaz fəsli Qoç burcu ilə başlayır. Ona görə də mart ayına qədər bir qədər artıq bu balığın son periodu tamamlanır, dolça dövrünün son periodu, Saturn dolçanın artıq 29 dərəcəsi çıxsın, bir qədər artıq özümüzdə yüngülləşmə hiss eləyəcəyik. Amma hal-hazırda biraz özümüzdə gərginlik, yorğunluq hiss eləyə bilərik. Amma yenə də bir şeylər eləmək istəyirik onunla bağlantılı. O durumdan çıxmağa çalışırıq. Buyur. Arzu xanım, bu meteo həssaslıqdan danışdıq.
O neye göre bazı adamlar meteor hassas olur, bazıları yok? Yani bu astroloji bir şey var mı? Yani bir rəyi var mı bunun? Elbette yani hassaslığa göre deyse eğer ki, misal üçün hava grupları var, su grupları var, topak grupları var. Su grupları olan insanlar daha çox... Bəli, siz artık. Lakin yüksələn bircəniz əqrəb olduğuna göre orada su da daxildir. Ona göre o demektir ki... Mən yüksələnim əqrəb bürcüdür. Bəli, bəli. Elə yadımda qalıb. O demektir ki, sizin bir yanınız həssasdır, bir yanınız isə daha veçsizdir. Baxır sizin durumunuza göre bəzən həssas olabilirsiniz, nəyisə içinizə ata bilirsiniz. Necə deyim, empati qurmağa çalışırsınız insanlar. Bəzən isə də hər şeyi boş verirsiniz. Bəzən isə də sadəcə özünüzü düşünməyə baxa bilərsiniz. Od qruplar özlərini düşünməyə, özlərini hər şeydən önə qoymağa meyilli olurlar. Torpaq qrupları stabil olurlar, dayanıqlı olurlar. Hər şey yeri yerində olsun. Həm nə şiş yansın, nə kebab yansın misal. Hava qrupu. Ama daha değişken olurlar, daha genelde mantıklı hareket edilen insanlar olurlar. Aslında hava gruplarını çok sevirəm. Niye? Çünkü her zaman yenilikçi olurlar o insanlar. Düşünmekle, beyinle hareket edirlər. Ve su grupları... Mən hava grupuyum. Bəli. Murad əkizlər bürcüdür. Mən bildiyimə görə əkizlər bürcü zodiakda ən ağlı bürclərdən sayılır. Bəli, doğrudur. Bəli. Ümumiyyətlə zodiakın ən belə intellektual bürcü biz daha əvvəl demişdik ki, əkizlər bürcü daxil edilir birinci. İkincisi gəlir dolça bürcü. Çünki bu insanlar artıq zəka ilə, zihinlə əlaqəli olan bir insanlarda. Hətta düşünün ki, 500-cü illərdə Qurani-Kərim yerə indiyi vaxtda göy üzündə o saatda yüksələn bürc əkizlər olub. Kürəşin yəni. Ancaq elm, intellekt. Bu dünyanın hatta önümüzdeki bir neçə il ərzində görəcəyik ki, ancaq robotexnika inkişaf edib, ancaq belə texnologiya inkişaf edib. Niyə? Çünki Uran keçəcək əkizlər bürcünə. Artıq əkizlər dediyin elmi təmsil edir, texnologiyanı təmsil edir, riyaziyyatı təmsil edir, danışmağı təmsil edir, insanlarla kommunikasiyanı, ünsiyyəti və insanlara informasiya çatdırmağı təmsil edir. Ardıxan, biz hər 12 bürcü çox qısa olaraq 2 cümlə ilə amma ən əsas xüsusiyyətlərini necə xarakterizə eləyərdiniz? Aha, onda müsbət və mənfi olaraq. Aha, çox gözəl olardı. Çox gözəl olardı. Aha. Aha, qoç bürclərindən başlayıq o zaman. Qoç bürclərinin müsbət cəhətləri odur ki, lider ruhlu olurlar, atılğan olurlar, içindən qorxmurlar, mərddirlər. Mənfi tərəfləri odur ki, onlar bir qədər egoist ola bilirlər, artıq heç kəsi düşünməyə bilirlər və çox əsəbləşə bilirlər. Buğa bürclərində isə durum necədir? Müsbət tərəfləri odur ki, səbirlidirlər, sakit təbiətlidirlər, insanlarla işləri olmaz. Amma mənfi tərəfləri odur ki, deyəsən, hə? Buğalar qısqanc olur? Bəli, o mənfi yanları. İndi ona gəlir. Mənfi yanları isə odur ki, qısqanc ola bilirlər, aşırı komforta düşkün ola bilirlər, özlərini incitmək istəmirlər. Əkizlər bircinin müsbət yanları odur ki, o insanlar çox intellektual, ünsiyyətçil, eyni zamanda hər şey beyninlə çözsün, əyləncəlidirlər, insanları belə güldürməyə meyillidirlər. Dost canlıdırlar, doğrudur. Güldürməyə meyillidirlər, zaten belə ünsiyyətçiliklərdən irəli gəlir o da. Amma mənfi tərəfləri odur ki, onlar bəzən qararsız olurlar və hər şey belə üstündən atmaq istəyirlər, məsuliyyət altına girərkən özlərini çox narahat hiss edirlər, baskı altında qalmaq istəmirlər misal üçün. Və gələk xərçəng bircinə. Xərçəng bircinin müsbət yanları odur ki, o insanlar sevgi dolu olur, anaş olur, qarşısındakının qayğısına qalır, ailə canlı olurlar. Amma mənfi yanı odur ki, çox takıntılı olurlar, çox içinə atan olurlar, hər şeydən alına bilirlər və özlərinə əziyyət verə bilirlər. Bəli, bəli, özlərinə əziyyət verirlər buna görə də yəni. Bəzən əslində mən müşahidə edirəm, xərçəng bürcüdü bilirəm də, heç nə, həyatın hər şey çox yaxşıdır. Amma adam bir bəhanə axtarır elə bilir ki, ağlamağa, məyus olmağa. Bəlkə deyir, o mənə onu filan, mənə demiş. Deyirəm, yox, heç o məna ilə əlaqəsi yoxdur, amma ona hər şeyin pisini düşünür sanki. Düzdür, düzdür, eynən. Və gəlir şi bürcünə. Şi bürcünün müsbət yanı odur ki, o insanlar olduğu yerdə parlayırlar, diqqət mərkəzində olurlar. Olduğu ortamı əyləndirmək potensialına sahibdirlər. Dostcanlıdırlar, yəni dostları üçün yerini çıxardıb verərlər. Sevgi doludular, romantik tərəfləri belə var, belə zövq alsınlar həyatdan. Amma mənfi yanları odur ki, bəzən dediyim dedikdir. Mənim istədiyimi etməlisən, etməsən, bitdi. Belə bir tərəfləri ola bilir. Gəlir qız bürclərinə. Qız bürclərinin müsbət yanı odur ki, zəhmətkeşdirlər, dayanıqlıdırlar, güvənə önəm verirlər, doğruluğa, dürüstlüyə önəm verən insanlardırlar. Mənfi yanlar isə odur ki, onları nəyisə inandırmaqda çox çətinlik çəkərsən. Hər şeydə bir ispat axtarırlar və hər şeyin çox dərinliyinə gedə bilirlər, detalcı ola bilirlər, aşırı. Bu artıq özlərini də qarşı tərəfi də bezdirə bilər yəni.
Tərəzi bürclərinə gələk. Tərəzi bürclərinin müsbət yanı odur ki, o insanlar sülh dolu olurlar. Olduğu ortamda istəyirlər ki, hər şey və hər kəs xoşbəxt olsun, rahat olsun. Amma mənfi yanları odur ki, bu insanlar qərarsız ola bilirlər. Bəzən yəni, bu sədaqətsizliklərə də yol aça bilər onlarda, eyni zamanda. Sevgisizliyə də yol aça bilər. Təbii ki, bu da hər kəsə aid deyil. Əqrəb bürcünün müsbət və mənfi tərəflərindən gəldikdə isə əqrəblərin müsbət tərəfi odur ki, hədəflidirlər, hırslıdırlar, nə istədiyini bilirlər. Həssaslılar, insanı anlaya bilirlər, empati qura bilirlər. Lakin mənfi tərəfləri odur ki, kəsib ata bilirlər. Güvənini doğrultmasan artıq onun gözünün düşmənisən və birisi ilə bir hırs halına girə bilirlər, düşmənçilik edə bilirlər, yəni ki, qısqanclıq edə bilirlər, yəni. Oxotan bürcünün müsbət və mənfi tərəflərində, Oxotan bürcünün müsbət tərəfləri odur ki, ədalətlidirlər, yaxşı insanlardırlar, həqiqətən belə deyim ki, yəni insanlığı təmsil edirlər. Amma mənfi tərəfi odur ki, belə çox patavatsız olurlar. Məsuliyyətsizliyə çox meyillidirlər. Vəksiz olurlar. Necə? Tənbəl. Yəni, bizi çox özgür olurlar. İstəmirlər ki, mənə asılı olsunlar. Bəli, bəli, eynən. Və bir də mənfi tərəflərindən biri odur ki, aşırı belə verici ola bilirlər. O da artıq ona zərər verə bilir. Alma vermə dəngəsini tarazlaya bilmirlər. Bəli. Oğlaq bürcülərinin müsbət və mənfi tərəfindən gəldiyimizdə müsbət tərəfləri odur ki, bu insanlar zəhmət keçdilər yenə. Pul qazanırlar, ailə canlıdırlar, dost canlıdırlar, sədaqətlidirlər, vətənpərvərdirlər hətta. Amma mənfi tərəfləri odur ki, bu insanlar bəzən simcilik edə bilirlər, bəzən hər şeydə aşırı məntiq axtarırlar, aşırı realistliyə yönəlik ola bilirlər. Keçmişə bağımlı ola bilirlər hətta bəzən bu artıq onlar üçün... Minimalist olurlar yoxsa yox? Necə? Minimalist olurlar yoxsa yox? Ola bilirlər, bəli. Aha. Nasıl yoxsa minimalist? Oğlaq bürcü. Və gəlirik dolça bürcünə. Dolça bürcünü çox sevirəm. Dolça bürcləri ümumiyyətlə iki yerə bölünür. Ən çox sevdiyim bürclər sırasındadır. Səbəbi niyə? Çünki həm çox intellektual olurlar. Hər şeyi, həm də çox sədaqətli olurlar. Yəni, zəkanla hərəkət edən insanlardır. Yəni, bir də yaradıcı olur məncə dolçalar. Bəli, hətta deyərdim ki, yəni, necə deyim, çox kreativ fikirli olurlar, başqalarından fərqli fikirlər verə bilirlər özlərindən. Mənfi tərəfləri isə odur ki, dolçalar bəzən başqalarına uyumlanmaqda çətini çəkə bilirlər. İstəyirlər ki, özləri hər kəsdən böyle fərqli olsun və biraz, necə deyim, İş o həddə çata bilər ki, artıq... Yəkə xana kimi dəyərləndirə bilər, özlərinə razı kimi dəyərləndirə bilər. Bəli, bəli. Və iş o həddə çata bilər ki, artıq heç kəsi umursamaz, vecinə almaz. Artıq hər kəsi boş verə bilər, ancaq özünü düşünə bilər hər şeydə. Eqaistliyə bir az gedə bilər, məsələn. Tam olaraq eqaistliyə deməzdim, narsistlik deyərdim. Həttə, yəni... Dolça bürcü hansı tarixdir, hansı aydı? Yanvar-fevral aylarını təmsil edir. Fevralın 22-sinə qədər elə... Bəli, bəli, dolçaydı. Balıqlar? Balıqlar qalq. Balıqların müsbət yanları çox insancıldılar, çox yaxşıdılar, mənəviyyatlıdırlar, yardımsevərdilər. Yəni, insana xas olan mənəvi nə tərəflər varsa, yaxşı mənədə. Onların hamısı balıqda var. Amma mənfi tərəfi odur ki, aşırı reallıqdan uzaq olurlar, aşırı hər şeyi beyinlərinə salırlar. Biz onlar məsləhət almağı sevmir. Mən ola bilər səhv deyim, sadəcə olaraq belə təxmini yadımda qalan sözlər deyirəm. Ola bilər ki, sizin gördüyünüz balıq bürcləri bir tərəfi dolça düşsün, Merkurisi, Venerası. Orada o məsələlər var, deyim, mən ola... Bəli, çünki dolçanın xarakterlərindən biri istəmir ki, mən sizə məsləhət alsın. O balıq bürcünün əgər ki, deyək ki, Venerası dolçaya düşübsə, o insanlar həyəli ola bilər. Amma Merkuris ilə Venerası da balığa düşübsə, artıq o insanlar hər kəsin dediyini eşidəcək bu var. Mənfi tərəfi də odur ki, o insanlar tez təsirə düşə bilirlər. Tez belə ruh halları körləmək bilir, depresiv ola bilirlər. Hər şeydən tez motivasiyalar aşağı düşə bilir, yəni təsirə olur ki. Çox təşəkkür edir Yarzu xanım. Çox sağ olun. Gəldiyiniz üçün bizlə çox maraqlı müzakirə etdiyiniz üçün həm bürcləri, həm meteo həssas insanları, həm də astrologiya elminə
xeyli məlumat almış olduq. Həm biz, həm də tamaşaçılarımız hamı yazır, hamı yazır, tarixini yazır hamı. Amma təbii ki, buna efir vaxtımız çatmaz. Ümumi olaraq elə Nigar düz elədik, elə büyüklər haqqında məlumat aldı sizdən. Biz hər cümə günü Arzu xanımla Ulduzlar nə deyir ki, rubrikasında görüşürük. Ona görə də siz narahat olmayın. Əgər suallarınız varsa, yazın bizim Instagram səhifəmizə. Arzu xan burada, biz burada. Gələn həftə suallarınıza cavab verəcək. Amma getməyin, yüksələnimi soruşacağım.